Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Mən 2016'dan bəri gözdən əlil oldum. Sizdən artıq dərəcədə xahiş edirəm, mənim bu səsimi səssiz qalmayasınız. Kanalımıza müraciət edən Ağdaş rayon sakini Ədil Bilalov bildirir ki, birinci qrup əlildir. 2016-cı ildən itibarən hər iki gözünün görmə qabiliyyətini itirib. 250 manat təqaüd alır. Vətəndaş əlavə edir ki, hazırda ailəsi ilə birgə Bakı şəhərində kirayədə qalır və bu məbləğlə ailə dolandırmaq çox çətindir. Ədil Bilalov kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona ailəsi ilə yaşamaq üçün ev verilməsini xahiş edir. Özüm Bakı şəhərində kirayədə qalıram. Qlakoma xəstəsiyəm, birinci qrup əli. Cənab Prezident, sizdən və xanım Mehriban Əliyevə səslənirəm. Çox xahiş edirəm, mənə köməkliyə edəsiniz. Uca Allahımızın və Rəbbimizin lütfu sayəsində onun buyurduğuna əsasən mən bu həyatımı davam etdirirəm. Allah Teala mənim bu gözlərimi aldı, bir xəstəlik verdi. Bu Allahın uca bir lütfüdür və xeyri və şəri Allahdandır. Hər bir şeyin Allahın razıyam. Cənab Prezident, Cənab Ali Başkomandan, xanım Mehriban Əliyevə, sizdən artıq dərəcədə çox xahiş edirəm. Mən birinci qrup əlil olaraq mənə bir otaqlı belə olsa evlə təmin edəsiniz. Sizin sərəncamınızda mənə bir otaqlı olsa bir ev təmin edəsiniz. Mən özüm ailəliyəm, bir uşaq sahibiyəm, kirayədə qalıram Bakı şəhərində. 250 man pensiya ilə ailə dolandırmaq çox çətindir. Cənab Prezident, sizdən artıq dərəcədə xahiş edirəm, mənim bu səsimi səssiz qalmayasınız. Məni bir otaqlı belə olsa evlə təmin edəsiniz.